Bugün dünyaya baxışda. Bugün Prezident Obamanın ikinci inaugurasiyası keçirildi. Əfqanistanda polis məntəqəsinə hücum olub. Suriyada keçid hökumətinin təşkili yubadılır. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Bugün Prezident Barack Obama Kapitoli qarşısında ikinci dönem prezidentliyə and içdi. Cənab Obamanın and içmə mərasiminə 100 minlərlə Amerikalı gəlib. ABŞ Prezidenti Barack Obama and içdi. İkinci dönem prezident seçkilərinin qalibi Barack Obama dünən Ağ Evdə keçirilən özəl mərasimində rəsmən and içərək vəzifəsinə başlayıb. Amerikanın 57-ci and içmə mərasimini senator Charles Schumer açıq elan edib. ABŞ-ın dəyərləri, maraqları və məqsədlərindən danışan senator Amerikanın daimi irəliləyiş yolunda olduğunu vurğulayıb. ABŞ Konstitusiyasına əsasən, prezidentlər yanvar ayının 20-sində and içməlidirlər. Bu il tarix bazar gününə təsadüf etdiyi üçün ənənəvi ictimai mərasim yanvar ayının 21-inə keçirilib. Amerikanın 44-cü prezidenti ABŞ-ın baş hakimi John Roberts qarşısında birinci xanım Michelle Obama'nın ailəsinə məxsus İncil üzərində and içib. Bugünkü mərasim keçən dəfə ilə müqayisədə o qədər də möhtəşəm olmayıb. Obamanın 2009-cu ildəki ilk and içmə mərasiminə 2 milyona yaxın insan toplaşmışdı. Bu il iştirakçıların sayı 800 min nəfər olub. Suriya müxalifəti keçid hökumətinin təşkilini gecikdirir. İstanbulda görüşdükdən sonra müxalifət liderləri müxalifət qüvvələri ilə məsləhətləşmək üçün bugün 5 nəfərdən ibarət komissiya təsis edib. Keçid hökumətinin yaradılmasından əvvəl müxalifət qüvvələri Azad Suriya ordusu və müxalifətin dost adlandırdığı ölkələrlə məsləhətləşmələr keçirəcək. Suriya Milli Şurası noyabr ayında yaradılıb və bundan sonra 110-dan çox ölkə tərəfindən Suriya xalqının legitim təmsilçisi kimi tanınıb. Şura Bəşər Əl-Əsədin hakimiyyətdən getməsinə çağırır. Suriyada Əsədin 12 illik hakimiyyətinə son qoymaq istəyən üsyançılarla hökumət qüvvələri arasında döyüşlər davam edir. Britaniyada qərargahlanmış Suriya İnsan Haqlarının Müşahidəsi Qrupu dünən döyüşlərdə 70 nəfərin həlak olduğunu deyib. BMT-nin hesablamalarına görə 2011-ci ilin mart ayında münaqişənin başlanğıcından bəri Suriyada təxminən 60 min adam həlak olub. Əfqan rəsmilərinin bildirdiyinə görə paytaxt Kabildə maşına yerləşdirilmiş bomba partlayışı, bunun ardınca isə digər partlayışlar və atışmalar baş verib. Rəsmilər bugün səhər Kabildə baş verən hücumun yol polisi idarəsini hədəf aldığını deyib. Polisin sözlərinə görə iki hücumçu polis məntəqəsinin girişində öldürülüb. Onlar digər hücumçunun binaya daxil olmağa müvəffəq olduğunu deyib. Taliban hücuma görə məsuliyyəti öz üzərinə götürüb. Bu, bir həftədən az vaxt ərzində Kabildə baş verən ikinci yaraqlı hücumdur. Ötən çərşənbə günü 6 Taliban yaraqlısı Kabilin mərkəzində Əfqan Kəşfiyyət Agentliyinə hücum edərək gözətçilərdən birini öldürüb, onlarla digər gözətçini isə yaralayıb. Təhlükəsizlik qüvvələri hücumçuları öldürməyə nail olub. Əl-Cəzairin baş naziri bugün girovdarlar da daxil edilməklə 80 nəfərin öldürüldüyünü təbii qaz kompleksində baş verənlərlə bağlı son təfərrüatını açıqlayacaq. Əl-Cəzairin təhlükəsizlik rəsmiləri ötən həftə girov böhranı yaşanan kompleksdə axtarış nəticəsində 25 cəsədin aşkar edildiyini deyib. Cəsədlərin kimə məxsus olduğu bilinmir. Rəsmilərin bildirdiyinə görə Aminasda 5 yaraqlı ələ keçirilib. Filippin rəsmiləri ölənlərin 6-sının Filippinli olduğunu, 4 Filippinlinin isə hələ də itkin düşdüyünü bildirib. Britaniyanın baş naziri David Cameron 3 Britaniyalının həlak olduğunu təsdiq edib. Digər 3 nəfərin isə öldürüldüyünün güman edildiyini bildirib. Xarici girovlar arasında ABŞ, Britaniya, Norveç, Rumıniya, Filippin, Fransa, Malayziya, Yaponiya və Avstraliya vətəndaşları var. İslamçıların web səhifəsində yayımlanan videoda yaraqlıların lideri Muxtar Belmuxtarın hücumun məsuliyyətini üzərinə götürdüyünü nümayiş etdirib. O deyib ki, qrup Mali xalqına qarşı hücumlar dayandırıldığı təqdirdə qərblə müzakirələrə hazırdır. Qərb Əl-Cəzair hökumətinin onlara qarşı hərbi cavabını dəstəkləyərək cinayətkarlarla danışıqlar aparmayacağını bəyan edib. Avstraliyada sahilə yaxınlaşan akula xilas edilib. Queensland ştatının Sunshine sahilində baş verən bu hadisə yerli sakinlər tərəfindən videoya çəkilib. Dayaz sahil sularına yaxınlaşan akulanın yaxınlıqda oynayan uşaqlara təhlükə törətməsindən ehtiyat edən iki nəfər
onu dərin sulara itələyib. Şairlər Akulanın ölmək üzrə olduğunu deyir. Buna səbəb onun sahilə olduqca yaxınlaşması ola bilər. Günün mühüm xəbərləri və reportajlarını, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org'dur. Washingtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.